Baş sponsor Doktor Elçin Abidinov. Xüsusi sponsor Moskva Univermağı. Sponsor Patron Tumları. Adres restoranı. Axşamınız xeyir olsun, xoş gördük sizləri. Həftə 2-5 gün hər axşam mən sizinlə bərabərim. Bugün möhtəşəm bir proqram olacaq. Rüstəm Hacı və Rüstəmli Süreyya hal-hazırda səhnəyə gələcək. Çox gözəl bir rəqs təqdim edəcəm sizə. Onlar Xoreografiya Akademiyasının tələbələridir. Amma başqa fəndən də, həmin akademiyada mənim tələbələrimdir. Mənə elə gəlir çox bəyənəcəksiniz. Buyursunlar səhnəyə, səhnə olarımdır. Uşaqlarımıza təşəkkür edirəm. Məncə ruhumuz dincəldi. İndi isə gəldik əsas məsələyə. Beləliklə, bugün tam vaxtında, tam vaxtıdır verilişinin qonağı, Respublikanın əməkdar artisti, çox sevdiyim bir şəxsiyyət, Teymur Əmrah. Yuxarı Bülbül'lə qarşıladım sizi. Hər qonağımızda belə qarşılayır. Teymur müəllim, xoş gəlmisiniz. Çox sağ olun. Bütün tamaşaçılarımı salamlayıram, sizi salamlayıram. Nə xoş ki, yenə iki dost bir yerdəyik. Canımsınız. Bugün tam vaxtıdır.
Biz əvvəlki layihəmizdə Teymur müəllimin yaradıcılığı sənətini şahəli sizə təqdim etdik. Amma bugün tam özəl olaraq maraqlı faktlar olacaq. Amma yerimizə keçməmişdən öncə bir gözəl ifa, sənətkar. Gözəl ifa çünki hər kəs bu dəqiqə ajartajda gözləyir ki, Teymur müəllim nə ifa eləyəcək. Oxuyacam gözəl bir retro musiqi, sən yadıma düşəndə. Elza İbrahimova sözləri, sözləri Dəmir Gədəbəyli. Həyəcanlısınız bilirəm niyə? Çünki bu amplada mən görməməsiniz, mən başa düşürəm. Hal-hazırda gözəl, məlahətli səsini Teymur müəllim sizin üçün ifa eləyəcək. Buyurun. Gül açar dünya güler, aleme nur töküler, sen yadıma düşende. Gül açar dünya güler, aleme nur töküler, sen yadıma düşende. Gece olsa, gece olsa ay çıkar, ay çıkar. Karanlıklar çekiler, karanlıklar çekiler. Gece olsa, gece olsa ay çıkar, ay çıkar. Karanlıklar çekiler, karanlıklar çekiler. Gün olar, gündüz olar, gündüz olar. Şefek yer düz dünya, bir dünyamı kavuşar, dünyamı kavuşar. Sevinç dolu yüz dünyam. Gün olar, gündüz olar, gündüz olar. Şefek yer düz dünya, bir dünya mı kavuşar, dünya mı kavuşar. Sevinç dolu yüz dünya. Düşünüm sənə yetər, kaş səsim sənə çatar, sən yadıma düşəndə. Kaşınım sənə yetər, kaş səsim sənə çatar, sən yadıma düşəndə. Mən təzədən gələrəm, gələrəm, sevmək üçün həyatda. Sevmək üçün həyata mən təzədən gələrəm, gələrəm. Sevmək üçün həyata, sevmək üçün həyata. Gün olar, gündüz olar, gündüz olar. Şəfəq yer düz dünya, bir dünyamı qovuşar, dünyamı qovuşar. Sevinç dolu yüz dünya. Gün olar, gündüz olar, gündüz olar. Şəfəq yer düz dünya, bir dünya mı kavuşar, dünya mı kavuşar, sevinç dolu yüz dünya. Sevmək üçün həyata mən təzədən gələrəm, gələrəm. Sevmək üçün həyata, sevmək üçün həyata. Gün olar, gündüz olar, gündüz olar. Şəfəq yer düz dünya, bir dünyamı qovuşar, dünyamı qovuşar. Sevinç dolu yüz dünya. Gün olar, gündüz olar, gündüz olar. Şəfəq yer düz dünya, bir dünyamı qovuşar, dünyamı qovuşar. Sevinç dolu yüz dünya. Çox sağ olun, çox sağ olun. Bravo Teymur müəllim. Təşəkkür edirəm, çox sağ olun, var olun. Mənim üçün böyük şərəfdir. Bu formatda, bu amplada siz məni görməmişsiniz. Çünki daha klasik veliş aparmışam. Bəli. Amma yenə klasikadan, müasir klasikadan kənara çıxmama şərtinə tam vaxtıdır ki, Teymur Əmrahı biraz başqa tərəfdən tanısınlar. Mən sizi illər boyu tanıyıram.
sizin kibarlığınızdan, sizin pedagoji fəaliyyətinizdən xəbərdaram. Və bilirəm ki, necə insansınız. Bəlkə də bir çoxlar sizi tanımadığı qədər mən tanıyıram. Çünki biz çox yaxın dostuq və siz bizim evin böyüyüsünüz. Bir daha xoş gəlmişsiniz. Çox sağ olun, çox sağ olun. Əlbəttə, aparıcı hər bir aktor, hər bir müğənni o vaxt xoşbəxtdir ki, bir adnaplanlı artist olmasın, adnaplanlı aktor olmasın, adnaplanlı bir istiqamətdə müğənni olmasın. Aparıcı xarakterini verişlər aparanda tamaşaçılar üçün də özü üçün də çox gözəl bir sənətdir, gözəl bir tramplindir. Ona görə də aparıcılar var ki, daima 40 ildir eyni amfuluada insanı biraz yorur. Amma bir dəfə klassik veriliş, bir dəfə müasir estrada ifaçıları ilə bu biraz fərqlidir, bu yaxşıdır. Ona görə də bu işdə sizə əlbəttə ki, uğurlar arzulayıram. 7 il əskərlər kimi, belə mədəniyyətin əskərləri kimi klassik dövrə qulluq etdi. İnşallah ki, 7 ildə belə daha müasir, belə dəbli klassikaya qulluq edir. Teymur müəllim, çox maraqlıdır. Bizim əvvəlki görüşümüzdə mən bu sualları verməmişim sizə. Ümumiyyətlə, niyə ifaçı oldunuz? Bu istedadı kimsə gördü? Niyə ifa eləməyə başladınız? Uşaqlıqda nəyi gördünüz, sevdiniz? Ümumiyyətlə, mənə maraqlıdır. Niyə bu yolu seçdiniz? Çünki sizdən çox gözəl rejissor alınardı. Çünki sizdən incəsənətin başqa yollarında çox, belə deyim, yaxşı sənətkar alınardı. Niyə məhz ifaçılı sənət seçdiniz? Bilirsiniz, bütün müğənnilər kim ki bu sənətdədir, onların hamısına bunu şamil eləmək olar. Bir insan uşaqlıqda hiss eləyəndə ki, onun səsi var. Əlbəttə ki, o televiziyada, radioda musiqi işləndə artıq o da onunla oxumağa başlayır, hiss eləyir, onun səsi var. Ya valideyninə deyir, ya müəlliminə deyir. Amma mən bilirsiniz ki, bu uşaq evində böyümüşəm. Burada deməli, bizim uşaq evində görkəmli bir musiqişünas var idi, Oktay Nağıyev Gəncədə. Allah qəni qəni rəhmət eləsin. Allah rəhmət eləsin. Yəni, bu Oktay Nağıyev, o Oktay Nağıyevdir ki, Fikrət Əmirovun, Cangir Cangirovun, Qara Qarayevin, Maestro Niyazinin dövrünün kadrıydı. Bugün sağ olsaydı, bilməyəm, yəqin 90-dan artıq yaşı olardı. Bizə də orada uşaq evində tez-tez Hind filmləri gətirirdilər. Raç Kapurun filmlərini gətirirdilər. Belə olurdu ki, bir də gördünüz ki, məsələn, bir filmə ardıcıl eyni filmə baxırdıq. Çünki ola bilər ki, o filmi gətirən insan başqa bir yeni film gətirməyəndə eyni film baxana mahnı rahat əzbərləyə bilirdi. Həm də uşaqların əyləncəsi bundan ibarət idi. Yəni, bizə Hindistanın klassik filmlərini gətirdilər. Belə, yəni, özünüz bildiniz, belə naşı filmlər gətirmirdilər. Ona görə də yəni hal-hazırda Hindistan filmlərinin retrosunu sayaq ki, retro filmlərini. Bəli, sonra mən gördüm ki, bizdə orada klub var. Bir yaşlı kişi orada uşaqlarla məşğul olur. Və mən yaxınlaşdım ki, dəfələrlə məşqlərinə baxdım, sonra dedim ki, Oktay əmi, deyəsən, mən də oxuya bilirəm. Dedi, oxu. Oxudum, Azərbaycan musiqisi oxumadım. Təxminə əzbərləmişdim. Piyar huvari qıra huvahi piyar. Nə bilim, belə bir hint musiqi soxdum. Dedi ki, hə, çox gözəl səsdir. Sənə mahnı verəcəm, onu əzbərlə. Gəncəm mahnısını verdi. Gəncəm mənim öz elim, sevgilim, öz gülüm. Sən bahar nurlusan, gözəl gəncəmiz. Nəsə, bu mahnını oxudum. Sonra elə oldu ki, Məşhur Qarabağ Bülbülləri ansambli bizim uşaq evinə qastrola gəldi. Murad Rızaevi tanıyırsınız. Məlimlərimdən biridir. Bizdə orada dayələrdən dedilər ki, bizdə bir uşaq var, çox gözəl oxuyur. Elə oldu ki, mən çıxdım Qarabağ Bülbülləri ansamblından, məşqsiz, filansız, elə belə kökü verdilər, tonikan deyirik. Mən oxudum. Nə oxudunuz elə Gəncəmizdə? O yadımdan çıxıb, yox, Gəncəmə soxmadım, artıq çox mahnılar bilirdim. Oktay Nağıyev artıq mənim müəllimim idi. Elə oldu ki, oxudum, dedi ki, mən bu uşağı apara bilərəm özümdən Ağdama. Dedilər, yox, siz bunu sənədləşdirməlisiniz, bu uşaq evində olmaz. Elə oldu ki, mən Ağdama gedəsi oldum Murad müəllimdən.
Və belə də bu sənətdə mənə qapı açıldı Azərbaycanın görkəmli bəstəkar olan xalq mahnıları, bəstəkar mahnılarını Murad müəllim bizə öyrətdi və mən səhniyə gəldim, sonra Bakıya gəldim. Bakı şəhərində artıq mən gimnaziya, İncəsənət gimnaziyasına qəbul oldum. Oranı bitirəndən sonra birbaşa Bakı Musiqi Akademiyasına qəbul oldum və artıq 31 ildir bu səhnədəyəm. Həm müəllimlik fəaliyyətimdən, həm ifaçı kimi, həm də təşkilatçı kimi. Bəli, 31 ildir səhnədə də, amma bugün Teymur müəllimin neçə yaşı tamam olub, burada qeyd edəcək, bizi qaçırmayın, tam vaxtında söyləyəcəm bunu. Teymur müəllim çox maraqlıdır. Siz danışırsınız, mən də peşəm rejissor olduğu üçün mən onu lenta kimi gözümün qabağında canlandıram. Məsəl üçün, ilk dəfə o Hindistan mahnısını zümzümə eləyən, nəsə sizə mahnını verəndə düşünürəm ki, necə onu uca səslə məşq eləyirdi, uşaqlar baxırlardı, bu niyə eləyir? Yəni, o, uşaqlar adətən çoxluq olan yerdə biraz kalabalıq olur da, türklər demişkən. Mən onu təsəvvür eləyəm. Amma ümumiyyətlə, balaca Teymur düşünürdümü ki, artıq bax, işte, oxudum, bəyəndilər, səsim gözəldir, özgüvənim artdı və mən artıq ifaçı olacağım. Rəşid Bey bu da kimi və yaxud da o vaxtın karifeyi sənətkarlarına baxıb pərəstiş edirdi. Yoxsa elə axım özü sizi apardı yavaş-yavaş? Yox, o illərdə mənim ağlıma gəlmirdi ki, mən Rəşid Bey top olacağım ya digər başqa bir dahi bir sənətkar olacağım. İndi bugün də mən dahi deyiləm. Mən peşəkar, profesional müəlliməm, profesional ifaçıyam. Sənətkar sözü elə biraz mənim üçün tezdir. Mən bu sözü mənə deyəndə mən biraz utanıram. Elə bilərlər ki, mən sizə pul vermişəm ki, siz bu sözü mənə deyin. Sadəcə olaraq... Mən onu sübut edeyim ki, vur ki, sənətkar olmasaz, Heydər Əliyev adına sarayı 2 gündür ki, biletlər satışa çıxmışdı. İlk konsert günü full zal doluydu. Hətta o yerə gəldi ki, 8 günlük proqramda ən əziz dostlarına belə pulunla bilet tapılmadı. Bu işarədir ki, pasajot oxşadı. Bu işarədir ki, yəni sən bilet tapa bilmədin. Bilirsiniz, Roza xanım, mən sizə deyim, Sovet dövründə mən demirəm ki, sənətkarların biletləri satılmayıb. Amma əksəriyyəti yalandan deyir ki, mənim konsertlərim belə satılıb, amma indi iTicket deyilən bir termin var. Bəli. Birbaşa zalı göstərir. Buna müəllif hüquqları baxır, buna... Kompüterdən, giriş proqramdan baxırsınız ki, saatda, saniyədə neçə bilet satılır. Hə, yəni deməyim odur ki, bunu iTicket sübut elədi ki, həqiqətən 8 günə mənim biletim satıldı. Amma bir məsələ də var ki, mənim zalımda cavan adam yox idi. Mən orada 30-35 yaşında insan tapa bilmədim. Hamısı yaşlı nəsildir. Teymur müəllim, çünki cavanlar biraz arxayınlaşdı ki, bilet olacaq, yeyib alacaq. O da getdilər görürlər ki, artıq bilet yoxdur. Mən belə düşünmürəm. Cavanlar ola bilər, hamısına şamil eləmirəm, əstəğfirullah. Əksəriyyəti biraz yüngül musiqiləri, primitiv not, primitiv söz tez cavanlara çatır. Fəlsəfi musiqi, fəlsəfi not yanaşma biraz onlar üçün biraz çətindir. Bilirsiniz, insan təhsili gözəl olanda insan formalaşır. İnsanın intellektualı artır. Onda seçimini də musiqidə düz eləyir. Ona görə də, hə, məndə bilet satışı yaxşı oldu. Hal-hazırda tam vaxtıdır ki, reklamlar gəlsin. Gedək biz olmayan yerə Hər dərdi unudub gedək Dərdimiz olmayan yerə Gəl ələlə tutub gedək Gedək biz olmayan yerə Hər dərdi unudub gedək Dərdimiz olmayan yerə Kimsə tutmasın xəbər Gəl çıxıb gedək bir təhər Bir kimsə tutmasın xəbər Gəl çıxıb gedək bir təhər Bu ev, bu küçə, bu şəhər
bu deniz olmayan yere, bu ev, bu küçe, bu şehir, bu deniz olmayan yere gider, gider, gider biz olmayan yere gider, gider, gider biz olmayan yere. Koyaq özümüzü, bu qırışan üzümüzü, bu köhnələn sözümüzü, gedək söz olmayan yerə. Bir kimsə tutmasın xəbər, gəl çıxıb gedək bir təhər. Tutmasın xəbər, gəl çıxıb gedək bir təhər. Bu ev, bu küçə, bu şəhər, bu dəniz olmayan yerə. Bu ev, bu küçə, bu şəhər, bu dəniz olmayan yerə. Gedək, gedək, gedək biz olmayan yerə. Gedək, gedək, gedək biz olmayan yerə. Gəl əl-ələ tutub gedək, gedək biz olmayan yerə. Hər dərdi unudub gedək, dərdimiz olmayan yerə. Burada qoyaq özümüzü, bu qırışan özümüzü, bu köhnələn sözümüzü. Gedək, gedək söz olmayan yerə. Bir kimsə tutmasın xəbər, gəl çıxıb gedək bir təhər. Bu ev, bu küçə, bu şəhər, bu dəniz olmayan yerə. Atam oğlu aç çabala, sən deyən çətin tapıla. Bu Ramizi kim aparar? Bu Ramiz olmayan yerə. Xarı bülbülümüz. Haradasa, nə də səhərdə, hə? Ebi yox, verilişdən sonra iştirak edəcəm. Temur müəllim, burada dələm, Temur müəllimdən qorxuram. Heç nə demirəm. Xarı bülbülümüz, bizim uşaqlar çox istedatlıdır. Əlbəttə. İrəliyən dəqiqələrdə də inşallah. Çox gözəl musiqiçilər. Rəyəllə bir dənə gözəl ifa edəcəklər. Həm gözəl insandılar, həm də peşəkar ifaçılardır. Temur müəllim, bu günə kimi səhnədə olduğumuz bir hadisə olubmu ki, o səhnədə baş verən hadisədən sonra siz peşman olmuşsunuz ki, ümumiyyətlə, mən niyə ifaçıyam? Yəni, ifaçı lazım olan istiqamətdə dəyərləndirmir. Ümumiyyətlə, məsələn, elə küsü, sənət küsüsü olubmu qəlbinizdə? Bu səhnədə baş verə bilməz, bu mümkün deyil. Səhnədə hər bir şey baş verə bilər. İnsan bundan ötəri sənətdən küsüb getməz və deməz ki, mən peşman olmuşam, bu sənətə gəlmişəm. Mənim peşmançılığım başqadır. Mən sənətə gələndə sovet dövrü idi, bir kanal var idi. Ulu Öndər Heydər Əliyev öz çıxışında dedi ki, biz neftimizlə dünyada tanınmadıq, Rəşid Beybtovla tanındıq dünyada. O boyda dahi Rəşid Beybtov Azərbaycan Dövlət Televiziyasında 4 dəqiqə, 3 dəqiqə həcmindən mahından sonra Rəşid mənim danışmaq olmaz, oxuduz, çox sağ olun, bura danışmaq yeri deyil. Baxmayaraq insan deputatı idi, bütün titulları almışdı, cəzə yox idi. Sadəcə olaraq mən bilsəydim ki, müasir dövrdə bütün kanallara şamil eləmirəm, bəzi kanallar var ki, biraz qalmaqallar, biraz söz-söhbətlər,
Bu verilişleri sonra YouTube'a, internetdə paylaşırlar, komment yerini açıq qoyurlar, rəy yerini açıq qoyurlar. Başlayırlar tərbiyəsiz sözlər yazmağa. Hə, mən bunu 77-ci ildə uşaqlıqda səhnəyə gələndə, uşaq səhnəsinə, onda bunları video kimi, bir film kimi mənim gözüm qabağına gəlsəydi, mən bu sənətə gəlməzdim. Çünki bu dünyada heç kim ideal deyil. İnsan olmaq lazımdır. Hər bir kəs internetdə rəy yazanda o başa düşmür ki, o bunlara görə cavab verəcək. Bu həyatda yox. O həyatda cavab verəcək. Onu unudur. Deməli, siz bu... Və bir kəs bir insan haqqında yazmamışdan qabaq birinci özünə baxmalıdır, özü kimdir. Çünki heç kim həyatda ideal deyil. Bu sualınıza cavab budur ki, hə, buna görə mən artıq yaşımın elə bir çağıdır ki, yarım əsrdən artıq yaşamışam, mən hansı sənətə gedim, hara gedim, bu mümkün deyil. Yəni, o yazılanlar, o gedən mi Teymur Əmraha təsir edir? Teymur Əmrah haqqında nə yaza bilərlər? Sənət yox, göz qabağındadır? Bəli, mənə təsir edir. Amma çox sağ olsunlar, bu işin biliciləri. Əksər saytlar var ki, mənim sənətimə hürmət edib, çox vaxt məni paylaşmırlar və rəy yerini bağlayırlar. Çox sağ olsunlar. Buradan 1000 dəfə təşəkkür edirəm. Çünki siz nəyə görə? Ayrı seçkilik eləyib mən o komment yerini, rəy yerini bağlamaq ona görə deyil. Sadəcə olaraq onlar bəlkə də bundan irəli gəlir ki, öz fikir, bu mən belə başa düşürəm. Onların əvəzinə bu fikri söyləmirəm. Bəlkə də mənim savadlı musiqiyə sadiq qalmağımdan irəli gəlir. Bəlkə onların valideynləri, onların özləri, bəzi mahnılarımı xoşladığından bu barədə qoruyurlar məni. Hürmət ona edərək, görə də hürmət edirlər, 1000 dəfə təşəkkürümü bildirirəm. Teymur müəllim, ümumiyyətlə, ifaçılıq və illər boyu siz səhnədə və sənətdə karifelərin yaradıcılıq gecələrini eləmişsiniz. Və demək olar ki, bizim səhnədə siz ilk gənc idiniz o zamanlar ki, dahilərimizə gecələr tərtib edirdiniz, onlara çox güzə konsert tərtib edirdiniz və çox peşəkar, savadlı təşkilatçılıq edirdiniz. Amma bundan da başqa həm də siz pedagogsunuz. Yəni, mən ilk də sizi tanıyanda pedagog kimi tanımışam və bu dəqiqə gənclərin arasında biz gənc sayılmırıq, amma bizim yaşıdlarımız, bizdən biraz yaşıda olan və gənclər sizi pedagog kimi tanıyırlar, bilirlər və belə deyim də, səhnəmizin 70% yaxşı oxuyan ifaçılar sizin tələbələriniz olub. Bəli, mən ifaçı deyiləm. Mən oxuyuram yaşamaq üçün, acından ölməmək üçün. Mən işim müəllimlikdir. Mənim artıq bir tələbəmə də fəxrat verdi cənab prezident. Çox sağ olsun, mən efir vasitəsilə Elton Hüseyn Əliyevi təbrik edirəm. Fəxrat ad münasibəti ilə artıq Respublikan Əməklər Artistidir. Elton o qədər gözəl bir ifaçıdır ki, dünyanın ən gözəl mükafatları ona layiqdir. Əməkdar artist Qoşaq Əskərov mənim kursumu bitirib, Muğamda oxuyub Arif Babayev də mahnı janrında məndə. Əməkdar artist Akşin Abdullayev opera sinifində oxuyub, Xuraman Qasımov Azərbaycanın dahi ifaçısı mahnı janrında məndə oxuyub. Azərbaycanın əməkdar artisti İlkin Əhmədov Muğamda oxuyub Arif Babayev də mahnı janrında mənim kursumu bitirib. Respublikanın əməkdar artisti Sevinç Sarıyeva, Muğamda oxuyub Arif Babayev də mahnı janrında məndə oxuyub. Və bugün operamızın Koroğlusu, gözəl sənətkar, xalq artisti Samir Cəfərov müəllimlik fəaliyyətimə 97-ci ildə mən onu ilə başlamışam. Bugün artıq sənətkardır, həqiqətən. Prezident mükafatçısı Ulu Öndər Heydər Əliyev qızıl kitaba salıb, Prezident mükafatçısı Amil Əsənoğlu, mutasiya dövründə onun səsinin pastanovkasını mən hazırladım, mənim proqramımla Akademiya əla qiymətlə qəbul oldu. Zamiq Hüseynov fəxratsız tələbəmdir, bunlar da layiqdirlər. Ayaz Qasımov, Vagif Şıxəliyev, Valasima Qasımova, Nəsimi Məmmədov. Bilirsiniz, mənim tanımış tələbələrim çoxdur, kimlər? Elvin Abdullayev. Unuduram, çoxdur uşaqlar. Ona görə də bu İradə İbrahimova, kimləri sən unutdum, üzr istəyirəm. Yəni, bilirsiniz, bir müəllimin 20 populyar tələbəsi varsa, onun 10-u yaxşı oxuyur. Bu aksiomadır. Orta məktəbdə 40 şagird hamısı 5 ala bilməz. O, sovet dövrünün qiyməti ilə desək. Ona görə də
Mənim işim müəllimlikdir. Və mən bundan fəxr edirəm. Sadəcə olaraq, mən bugün heç bir tələbəmi qınamıram. Mən bunlara klasik mahnı janrını öyrədirəm. Bunlar dolanmaq üçün, yaxşı yaşamaq üçün toya da gedirlər. Amma mənim tələbələrimin toy repertuarında uduşu nədəndir, o nədədir, qalibiyyətliyi nədədir? Onlar bir el musiqisini aranjmana verəndə, onun interpretasiyasını, onun traktovkasını klasik üsluba yaxın edirlər. Ona görə də mən onları heç bir qınaya bilmərəm. Çünki mən özüm 25 il Azərbaycan dövlət statuslu teatrda 140 manata qol çəkdim. Mən bu qədər maaş aldım. Onlar istəmirlər bunu. Onlar fikirləşirlər ki, mən həyata bir dəfə gəlmişəm, mən yaşamaq istəyirəm. Və buna da pis baxmıram. O, biz, bəzi insanlar var ki, biz klasik musiqiyə sadiq qalırıq. Biz ayrı olanlar ayrı. Amma o demək deyil ki, mən öz uşaqlarımı pis istəyirəm ki, onlar yox, onlar klasik musiqində gözəl oxuyurlar, yaşadırlar. Əslində, bilirəm, ola bilsin ki, efirimizdən sonra Teymur müəllim mən biraz danladı, çünki ona haqqı var, amma mən düşündüyümü deyəcəm. Teymur müəllim kimi ifaçılar, klasika ilə yaşayanlar ayrı tipdə mahnı oxuyanda onlar xəstələnirlər, onlar xəstə olurlar. O üzdən oxuya bilmirlər onu. Yəni, oxumaq istəmirlər, əslində oxuya bilirlər, amma oxumaq istəmirlər. Çünki sonra ürək xəstəliyi olur, stres yaşayır. Yəni, biz o qədər tədbirlərdə olmuşuq, orada əgər canlı ifadə biraz çetvirik, xaric varsa da, ya musiqidə, ya ifaçıdə, artıq bu adam stresi yaşayır. Bundan da başqa, Teymur müəllim, da deyir sizi 140 manata, mən də pedagoji fəaliyyətdən 5 ildir məşğul olam, 120 manatlı maaşım. Başa düşürəm ki, mənim elə Stayanka da parkovka pulum eləmir də ora. Bu şeyləri nəzərə almasaq da, kənara qoysaq, bu tələbələr normaldir ki, el məclislərinə, toylara, konsertlərə daha üstünlük verirlər. Amma bu tələbələrin arasında Teymur Əmrah, çünki bizim müəllimlərimiz, bizim valideynlərimiz də doğma valideynlərdən sonra, valideynlə, müəllimlə kimsə üzünə ağ olub tələbələrinizin içində? Məsəl üçün, xoşunuza gəlməyən bir addım atıb sənətdə. Mənim üzümə ağ olmaq? Sənətdə. Belə realda olası deyirlər. Məsələn, hər hansısa bir mahnı ifa eləyiblər, siz onu qəbul eləməyəcəkdiniz və o tələbə bilirdi və bunu məsələn etiraz bildirmişsiniz. Yox, siz necədir? Mən əzəl gündən tələbə ilə tanış olanda, dərsə başlayanda artıq bir ay müddətində onlar mənim xəsiyyətimi, xüsusiyyətimi bilirlər. Ona görə heç birisi mənim üzümə ağ olmur. Sadəcə olaraq, hərdən bir də görürsünüz, mən özüm də məclisdə yarım saatlıq toya gedəndə öz tələbəm, bəzi tələbələrim var ki, onlarla məclisə düşəndə, görürəm, toyda oxuyanda o qədər artıq xırdalıqlar eləyir. Mən ona deyirəm ki, siz bəstəkarla şairin bütün o frazalar ki var oxuyursunuz, harada xırdalıq tələb olunursa, xırdalığa biz notda trel, farışlaq deyirik, bəzək. Siz onu çox yerdə əlavələr eləyirsiniz. Şair, bəstəkar məhv olur. Onların fikri məhv olur. Tamaşaçı musiqi şunası deyir ki, onu başa düşsün. Mən də bunu masaya əyləşəmdə, ifasından sonra deyəndə ki, atam, bunu niyə belə çox eləyirsən? Onda hə, hamısı yox, bir-iki nəfər tələbəm var ki, Teymur, mən artıq populəram, cəmaatın içində mənə düşünürəm ki, nöqsan tutmağınız düzgün deyil. Onda mən küsmürəm. Belə ona baxıram ki, belədir. Mən ona nə deyə bilərəm? Mən ona heç nə deyə bilmərəm. İndi yerində oldu. İndi yerində oldu. İndi yerində oldu. Ona görə... Ona görə də hal-hazırda reklamların tam vaxtıdır. Mən piyada, o atı
dolu doldu kanadı, saçlarımı ağarttı, sevip kucattı beni. Bir kız kucattı ben, aman kucattı ben, yaman kucattı ben. Bir kız kucattı beni, bir kız kucattı beni, aman kucattı ben, yaman kucattı ben. Bir kız kucattı beni. Kederime şad oldu, özgesine ad oldu, elde kızarttı beni. Hasretine düğüldü, demiriydi, eğildi. Ben kocalar değil, bir kız kocaldı beni. Kocaltı ben, aman kocaltı ben, yaman kocaltı ben. Bir kız kocaltı beni, bir kız kocaltı beni, aman kocaltı beni, yaman kocaltı ben. Qocalda bilər sizi. İndi gəldim, yaxınlaşdım ifadəyəndə ki, hansı qız qocaldı sən? Belə elə sən qocaltmışsan məni. Ya, ya, biz dostum. Zarafatlaşır deyil. Mən sizi çox istəyirəm. Qarşılıqlıdır. Olub mu ilk məhəbbət? Bilirsiniz, hər bir sənət adamlarına deyirəm ki, mən o ki, o masada yoxam, o məclisdə yoxam, orada məni istəyən insan da var, istəməyən insan da ola bilər. İstəməyən insan, məni istəyən insan haqqında, mənim haqqımda qeybət eləyəndə o insan baxmalıdır onun özü kimdir. Ona görə də həmişə harada mən bir fikir söyləyəndə, lap elə açıq deyim ki, sağlıq deyəndə, deyirəm ki, birinci o qarşındakı insanı tanı o kimdir. Ona görə də Roza xanım yaxşı yol yoldaşıdır, yaxşı şəxsiyyətdir, ruhu təmiz adamdır, qəlbi təmiz insandır, kamil insandır. Yəni biz bir-birimizə 20 il müddətində həmişə həqiqətən dayaq olmuşuq, yaxşı dost olmuşuq, ailəvi dostluq biz. Yəni, mənim həmişə qulağıma çatır ki, kimsə mənim haqqımda artıq əskiyi danışanda, Roza xanım həmişə onun ağzından vurub ki, xayiş edirəm, ya danışma, danışırsansa səhv danışırsan. Dost mənimdir, mən onu tam tanıyıram bu 20 ildəki Teymur Əmrah kimdir. Həmçində Roza xanım haqqında da məsələn bir, mən eşitməmişəm kimsə nəsə deysin, amma demiş olsa da
mən həmişə onu tanıdığım üçün dəstəkləməyə həmişə hazıram. Əslində belə bir etiraf edeyim. Bunu heç bir efirdə 21 ildir səhnədəyəm, yəni peşəkar saymaq olar bunu. Çünki dövlət televiziyasına çıxan ifaçıyam. İfamı sevən ola bilər, sevməyən ola bilər. O hər insanın öz şəxsi fikridir. Amma ilk dəfə mən qızların arasında master klasda Teymur müəllimin tələbəsi olmuşam. Master verib. Məndən sonra Rəqsənə xanım da girdi uzun müddət. İradə xanım, İbrahimov və digərləri. Amma mənim ilk, mənim o vaxt imkanım yox idi. Baxmayaraq ki, çox zəngin ailədənəm, çox pullu ailədənəm. Papa, salamlayıram səni. Amma vaxtında mənə bu sənətdə qalacamsa, fortepiano müəlliməsi olmayacamsa, atam dedi, maliyə ayırmayacam. Və mən Bakı şəhərində ofisant işlədim, satıcı işlədim, müəllimlərimin yanına getdim, halal zəhmətimlə yəni, özümü saxlaya bildim. Teymur müəllim o müəllim oldu ki, mənə təmənnasız dərs keçdi. Hə, mən bir, sizdən pul almadım. Hə, təmənnasız dərs keçdi və buna baxmayaraq, təmənnasız dərsində suyu yox idi, çörəyi yox idi, verdiniz də Teymur müəllim. Amma mənim ilk aranjiman olunmuş mahnımı da mənə Teymur Əmrah verib. O təqdim eləyib. Keçdiyim bütün yollar. Baladadaşın ilk Məhəbbəti filmindən soundtrack idi, cazlı, klassik, estradlı interpretasiyada idi. Və ola bilər ki, mən bunu bugün etiraf edirəm, ola bilər ki, elə Bakı vaxtımla də o layihənin o içimdə olması, klassiklərimizi bu qədər çox sevməyim, rejissor peşəsini yiyələnməyim, sənətşünaslıq kafedrasında dərs deməyim, məhz o ilk mahnımın içimə oturan ruhudur ki, klassik filmdən klassik bir əsər mənə o vaxtı verdiniz. Onun üçün mən sizə təşəkkür edirəm. Çox sağ olun. Və illər keçdi, biz artıq, belə deyim də, dost olduq. Və elə bir gün gəldi ki, mənim həyatımdə çox açıqlama verməyəcəm. Mənim aləmi, mənim özümü ölümdən qutaran insandır. Mən necə onun haqqında kimsə onu tanımadan söz danışanda, belə deyim, yüngül yaylıqdan onu şillələməyim. Və ruslarda var. Bu mövzunu dəyişək, xayiş edirəm. Amma ruslarda deyə platoçikdan belə yola verdim. Mən hər şey yola verirəm. Onu görə sizi sevirəm. Sənət haqqında danışırıq. Sənət haqqında səhərdən danışırıq, başqa vaxtda. Bugün bir neçə gün bundan öncə olubdu. Amma mən Türkiyədə səfərdəydim deyə, yanında ola bilməmişdim deyə. Teymur müəllimin, yəni sənətdə. Subutalini, faktikalini 50 yaş göstərir. Sənət fəaliyyətimin yox. Yox, bu sənətdə. Sənətdə. Niyə həyəcanlısı, deyəmir mənim? Yox, mən həyəcanlı deyəm. Belə 5-6 il artıq fərq var, deyə ola bilər də. Amma dokumentdən, yəni sənətdən faktiki olaraq bu insan 50 yaşı var. Heç 50 göstərmirsiniz, maşallah. Çox sağ olun. 35, məndən də balaca görünürsünüz. Mən sizə, bizim haradasa 7-ci masterimizdə, siz bizə master klas keçəndə, bir çox tələbələr var idi, Vüsal Hacıyev, Dərbin, Aya, çox uşaqlar var idi. Orada bir dənə vətənpərvərliyi haqqında mahnını məşq edirlərdi, oğlanlar, oğlanların repertuarından idi. Mən də onda Rusiyadan təzə gəlmişdim, yəni Azərbaycanın tarixini və bəzi nüansları yaxşı bilmirdim. Bu mənim qəbahətim deyildi, çünki Sovetdə yaşamışdım, orada təhsil almışdım. 2000-ci ildən Azərbaycanımın tarixini və özəlliyini öyrənməyə başladım. İlk dəfə oradan Qarabağ mövzusunda Teymur müəllim uşaqlara xırdalayıb o sevgini, o məhəbbəti aşılayan gün yadıma düşdü, niyəsə, bugün səhər. Və sizə balaca belə bir hədiyəm var, bu ziniyyət əşyası sayılır. Qarabağ Azərbaycanda döş nişanı. Hə, çox sağ olun. Mən bilirəm ki, siz ən çox sevdiyiniz üzüktür. Onu mən sizə kadr arxasında verəcəm, qoy görməsinlər. Çünki o biraz başqa türlüdür. Amma mən istəyirəm ki, bu sizə yadigar qalsın məndən və bizim tam vaxtıdır layihəmizdən. Bax belə. Çünki vətənimizin əsərlərini, milli musiqimizi və klasik estrada janrında bizim kimi sənətçilərə siz aşılamısınız, o duyğunu qəlbimizə siz hopdurmusunuz. Çox sağ olun. Təşəkkür edirəm. Çox sağ olun, təşəkkür edirəm. Belə, Teymur müəllim, bir dənə sual verdim arada, amma ondan çıxdınız. Teymur müəllim ilk məhəbbətini Bakı vaxtıyla da danışmışdı. Uşaqlıq məhəbbətini. Ümumiyyətlə, Teymur Əmrahın qəlbini zəbt eləyən qadın necə olmalıdır? Bilirəm, deyəcəksiniz mənim kim, amma mənim kim yox. Mən biləm ki, siz mənim həmişə tənbihliyiniz. Necə bir insan olmalıdır? Nazını çəkənmi? Yoxsa ümumiyyətlə, hələm düşünürsünüz ki, elə bir insan olmuyor. Çıxanda mən onu hiss eləyəcəm. Bu suala cavab verməyəcəm. Gəlin, bu sual üstündə keçək. Bugün artıq mənim yaşımın uçağı deyil ki, cavan bir uşaq kimi, cavan kimi başlayayım burada
Qız haqqında danışım, sevgi haqqında danışım. Qatar, obraz. Yəni qatar artıq gedirdi. Yox. Mən o qadının obrazını danışsam, bütün Azərbaycanın interneti bəlkə həqiqətən partlayar. Çünki orada elə nüanslar var ki, bunun üçün çox uzun vaxt lazım danışmaq. Ona görə də bu söhbətdən keçək. Başqa sualı xahiş edirəm. Mən xoşbəxtəm. Sən xoşbəxtsin. Mən xoşbəxtəm. Mən dərindən pul sevən adam deyiləm. Onu bilirik. Mən bir insana demərəm ki, sən mənə 50 min, 100 min pul ver. Mənim pulum olsa, kimsə məndən pul istəsə, mən ona 50 manata qədər kömək eləyə bilərəm. Mən durum israfçılıq eləyim, özümü kiməsə göstərmək üçün 1000 manat pul verim, onu eləmərəm. Amma mən onu eləyərəm doğmam üçün. Amma onu deyəcəyim ki, mən razı deyiləm. Çünki siz bu yaxından pandemiyanın dönəmində məcburiyyətdən... Bu mən ailə söhbətini istəmirəm efirdə danışaq. Mən ümumiyyətlə dərindən pulu sevsəydim, mən bugün bütöv toya, əgər tələbələrim 10 minə gedirsə, siz bilirsiniz kimləri deyirəm. Onda görə mən başqa bir məbləğə gedəm. Toyun öz stilistikası var, öz formatı var. Buna da mən yələnə bilərəm. Toy oxumaq 120 vərəq elmiş yazmaq demək deyil dəfələrlə. Ona görə də mən pulu bir o dərəcədə sevən insan deyiləm. Mənim xoşum gəlir ki, o səhər açılır, şirin çay, çörək, pendir var, şorba var. Acından ölmürəm, savadlı musiqiyə sadiq qalmaq. Vacib deyil mən hər gün kebab yiyim, bahalı yemək yiyim, bahalı ölkələri gəzim, bahalı qeyimlər qeyinim. Yəni mən bunun... Manyakı deyiləm. Sənətimi sevirəm. Çöldəki məhəbbət məni həmişə gözləyir. Birinci mənim sənətə məhəbbətim olmalıdır. Həyatda heç kim ideal deyil. Həyatda əxlaq olduğu kimi sənətdə də əxlaq var. Sənətdə də əxlaq sözünün parametri çox genişdir. Ona vaxt lazımdır danışmaq üçün. Teymur müəllim, deməli, mən onu belə çevirim deyim də. Ruslarda belə bir fraza var. Мне нужны деньги ради существования. Sadəcə gündəlik tələbatım üçün. Çox düzdür. O üzdən mi, yəni pula böyük sevgi olmadan, mən sadəcə normal çörəyim, şirin çayım yiyəcə dediniz. Özü bilirəm nəyəsə, şorbam olsun, qulağım dinc olsun və yaradıcılığımla məşğul olum dərindən. Qulağım dinc olsun, o insani keyfiyyətə aiddir. Sən özünü pis aparacaqsan da özün üçün pis olacaqsan. Mən həyatda nəyi sevmirəm? Onun Range Rover-i varsa, cipi varsa mənim də olmalıdır və mən ona göstərməliyim. Mənlik deyil. Göstərişi sevmişsiniz. Yox, mahnı ilə mən özümü göstərim. Müəllimlik fəaliyyətimlə özümü göstərim. O göstərdiyiniz şeylərdə sizə çatan yoxdur. Mən bu dünyadan gedəndən sonra o Range Rover mənimlə gedə bilməyəcək. Mənim yanımda Range Rover bastırılmayacaq. Mən dünyadan gedəndən sonra deyəcəklər ki, ilk façısı olduğu musiqi kimliyi, yəni pasportı bu dünya bir nərdivandır. Sən görən əvvəlki cavan deyiləm. Gedək biz olmayan yerə. Səni yola saldım və s. və s. mahnılarla. Roza Zərgərli mahnını az oxuyur, amma ən çox bunun Roza xanın missiyası televiziyada klasik musiqiləri yaşatmaq, bir aparıcı kimi sağlam veriliş aparmaq, gözəl ifaçıları dəvət eləyib onu lazımı olan sorğu-sualları tutmaq ki, sən savadlısan, niyə yüngül musiqi, qeyri-peşkər musiqi oxumadın? Amma sən tuif açısan, niyə klasik musiqini oxumadın? Yəni, bu sorğu-suallarla... Bizə qalan bu mu olacaq? Bu mu olacaq deyəndə, əslində, bizə qalan bu olmamalıdır. Bura gəlməlidir sənətkar. Əsl sənət haqqında söhbətlər getməlidir, xalqın ruhuna da gözəl musiqilər bəxş eləməlidir, bununla bitməlidir. Sadəcə olaraq zamanı ilə gəlib ki, burada öz fəaliyyət otura bilər, burada keyfiyyətli öz fəaliyyət otura bilər, burada peşəkar da otura bilər, burada sənətkar da otura bilər, təəssüflər olsun, bugün magikan az qalıbdır, magikan da otura bilər. Sadəcə olaraq biz öz fəaliyyət sözünə də gülməyək, biz hamız öz fəaliyyətdən gəlmişik.
keyfiyyətli öz fəaliyyət ifaçısı var ki, bugün mənimlə burada otura bilər, peşəkar ifaçı kimi bugün təzyiqim ola bilər, özümü yaxşı hiss edə bilmərəm, onun çıxışı məndən güclü ola bilər. Bu naxışdır. Əslində, bak, dediyiniz çox, bak, bilirsin nə tərdir, deyəmir mən. Bəzi şeylər var ki, aparıcı özündən bir ixtiyar efirə onu deyə bilməz. Amma elə qonaqlarımız var ki, onu çox gözəl xırdalayır və deyir. Mən doğrudan da ARB-nin rəhbərliyinə təşəkkür bildirim. Çünki bilirsiniz ki, öncə ATV kanalında Bakı vaxtı ilə aparırdım. Bu təklifi alanda, bu iş qurulanda, tam vaxtıdır verişi qurulanda. Bir ricam oldu ki, olar mı ki, biz Bakı vaxtı ilə bu havasından biz çox çıxmayaq qırağa. Çünki bilirsiniz ki, gündəmdə bu dəqiqə başqa şeylərdir. Onlar bu icazəni mənə verdilər, onlar buna sevindilər. Və Temur mənim dediyi kimi, hər kanal da bunu eləmir. Hər məkan da bunu eləmir, hər məkan da bu şəraiti təqdim eləmir. Amma söz verim sizə, müəllimim. Necə ki, klasik mahnını bizə hofdurmuşsunuz, biz çalışıcı bu ampuladan, bu janrdan, bu mədəniyyətdən qırağa çıxmayaq. Temur müəllim, 15 il, görürsünüz demirəm, ama 31 il bundan öncə sənətin ilk addımları, 15 il bundan öncəyə dönsək, hələ bu sosial medianın gündəmi olmayan dövrədə, bir neçə dənə kanalın dövründə olsa, desələr ki, bak Temur müəllim, sosial media olacaq, bak, belə olacaq, belə olacaq, belə olacaq, tamamilə qətiyyətlə qərarınız olardı ki, olmasın bu sosial media və internet portalında açılan, nə bilim, YouTube kanalları, nə bilim, saytlar, səhifələr. Yox, müasir dövrdə hansı texnikalar tələb olunursa, o çox gözəldir, olsun. İnternetdə istifadə edək ədəbiyyat haqqında məlumat almaq üçün, tarix haqqında məlumat almaq üçün. Yəni, internetə qoşulan şəxsiyyətinə qoşulmalıydı oraya. Və kimsə, məsələn, öz xalqını hansısa bir müsabiqədə təbliğ edib, Grand Prix mükafatı gətiribdir, onu təbliğ eləsinlər, göstərsinlər, amma o aşağıda o komentariyanı açıq qoyub, rəy yerini açıq qoyub, İnsanlar bir-birini söylürlər. Bilirsiniz, bu pisdir, başa düşürsünüz. Dünyada bu xaosun bir qoludur. Bu xaosun bir qoludur, olmaz. Necə otursunlar Roza Zərgərlini, Teymur Əmrahı təhqir eləsinlər. Sizin qohumlarınız var, sizin balanız var. Qonşular var, buna baxırlar. Ən çətini də odur ki, həftədə bir dəfə adamı öldürürlər. Bütün qohum əqrəba başlayıb anlaşmıyor. Sonra bu başlığı da səhv yazırlar, nə bilim. Yenə də mən buna çox belə baş qoşmuram, özləri bilərlər. Amma eləməsdir. Düşünürəm ki, necə ki mən klassik savadlı musiqi oxuyub, az miqdarda da pul qazanmış olsam, onu halal yediyim kimi, Onlar da biraz belə... Rahat isimlər, az qazandıqlar. Temur Əmrah, nə yeniliklər var? Qarşıda biz nə gözləyir? Temur Əmrahda yeni əsərlər. Retro musiqilər də oxuyuram. Yeni mahnılar da yazılır. İnşallah, bilirsiniz, sizin də, mənim də başımız elə bu pandemiyə qarışıb ki, ona görə... Temur Əmrah çox həssas keçirdi pandemiyanı. Biraz ruhdan düşmüşük. Çalışacağım, gözəl mahnılar oxuyum. Çünki... zaman pandemiyanın dövründə 2 ilə gəlib 2 ilə yaxın Roza xanım, vacib deyil ifaçı 500 mahnı oxusun, məntiqsiz musiqilər oxusun, insanların zəhləsini töksün efirdə insan Allah nə qədər ömür veribsə 50-100 musiq oxumalıdır bir-birindən göz ol oxumalıdır bu dünyada olmayanda desinlər ki Allah rəhmət eləsin az oxuyub, keyfiyyətli oxuyubdur Sadəcə, siz nə oxusa, siz təvəzzükarlıq edirsiniz, siz ilə 10 mahnı da çıxartırsınız, onun da keyfiyyətli olur, çünki o musiqin keyfiyyətindən titiz insansınız. Növbədə belə bir sualım var, düzdə onun sirri miri yoxdur, amma izo qulağıma deyir ki, soruşda, Teymur müəllimin səsinin sirri nədədir? Mənim səsimin sirri ondadır ki, həmişə efirdə deyirəm, aktorun, müğənninin uduşu odur ki, ana bətnindən doğulanda səsin məxmərliyi olsun. Səsin 2 oktava, 3 oktava, 7 oktava ola bilər. O səs tamaşaçının, hətta musikçilərin qulağına gözəl dəymirsə, o səs sadəcə olaraq bir xam maldır. O sevilməyəcək. O gözəl mahnı ki, yazılır o səs üçün, o mahnı o səsin qurbanı olur. Amma mahnı da gözəl olanda, səs də gözəl olanda o mahnı yaşayır. Hətta mahnı nə qədər bir az zəif də ola bilər, səsin gözəlliyi o mahnı gözəlləşdirə bilər. Oca düşürsünüz, siri bundadır. Deyəm, siri bundadır. Səsin rəngi, məxmərliyi. Bilirsiniz, deyim onu,
Deyin. Vaxt var? Var. Hə. Azərbaycan xalqı qədimi dövrdən neça soprano və bariton bas səs, kişi səsinə bənzəyən qadın səsləri, meça soprano. Bariton səsi qəbul eləmiyib, soprano səsi qəbul edib, lirik tenorları, şirin incə səsləri qəbul edib. Bildiniz nə demək istəyirəm? O qulağa ki, biraz göbut səs kimi güya səslənir, tamaşaçı bariton səs, deyək ki, meça soprano kişi səsinə bənzəyən qadın səsləri, onu qəbul eləmirlər. Daha yumuşaq. Yumuşaq səsi. Daha yumuşaq. Bəli. Bayrama bu anda tam vaxtıdır ki, daha yumuşaq reklamlar gəlsin. Tam vaxtıdır efiri yenə davam edir. Xarabir bir instrumental ansambl. Təşəkkür edirəm. Teymur müəllim, hər şeyin vaxtı gedir. Və vaxt gəlib keçir göz qırpımında. Baxırsan ki, 10 yaşımız var idi ocaq, 42 yaşımız var. Zaman gəlib uçur. Amma Teymur Əmrah üçün, nəyin vaxtı keçib, nəyin vaxtı tam zamanındadır? Bu dəqiqə o şeyin vaxtıdır. Məndə heç bir şey, heç bir anın vaxtı keçməyib. Sənət baxımından, həyat baxımından. Zamandır da, zaman artıq keçməlidir. Mən yaşa dolmalıyam, 50 yaşım olmalıdır. Allah ömür versin 60 yaş, 70 yaş, 80 yaş. Heydər Əliyev sarayında 8 gün müddətində mənim biletlərim satıldı. Bunu internet iTicket sübut elədi. Məndən sonra kimlər orada konsert veribsə, çox qəribədir ki, səhnənin kulisində oran işçiləri müğənnilərə deyib ki, yeganə ifaçı idi ki, sponsorsuz, köməksiz bilet özü satıldı. Sənətə də mən belə gəlmişəm. Yəni, sənətdə mənə, bilirsiniz necədir, heç bir insan kömək eləməyib. Mənə kömək eləyən televiziya rəhbəri olur. Görünür ki, o televiziya rəhbərinin qulağı yaxşı eşidir, başa düşür kim kimdir. Deyibdir ki, o insanı çağırın. Əlvidanı gözəl oxuyub. Gecələr bulaq başını gözəl oxuyub. Zamanında Cahangirovun durnalarını gözəl oxuyubdur. Ona görə də belə mən, yəni mən heç nəyi bu itirməmişəm və mən sənətdə xoşbəxtəm. Cavab budur. Cavab budur. Yəni mənə heç kim kömək eləmədən Allah mənə özü yolu açır. İnsanlar mənə kömək eləyiblər. Sizin yazınız elə buymuş, mən belə düşünürəm. İnsan, o qədər çaba göstərən insanlar var ki, səhnədə gəlsinlər, hansı yerə çıxsınlar və ya şəxsi həyatlarında nəyəsə qursunlar, düşsünlər, amma alınmır ki, alınmır. Onun üçün mənə eləqə bir yazı olmalıdır və onun üçün naxış olmalıdır. Və insan əgər bir şey sevgi ürəkdən istəyir və buna çox istedadlıdırsa da, Allah buna o vergini verib, Allah o yolda ona yol açıbsa, onun qarşısını heç nə kəsə bilməz. Yox, elə istedadlı insanlarımız var ki, onlar efirə çıxa bilməyiblər. Onlar indi də istedadlı cavanlar var ki, öz sənətini xalqa sata bilmirlər, göstərə bilmirlər. Bilirsiniz, bu naxışdır. Ola bilər, mən hansısa məclisdə oxumuşam televiziya rəhbəri görüb mənə dəvət elətdirib efirə. Ola bilər ki, bir dəfə mənə şans yaranıb ki, mən efirdə hansısa bir 50 il müddətində hansısa bir retro ifaçı o mahnı oxuyub, ikinci ifaçı ki, mən ondan zəif oxuyacam, soxumayacam. Onu qədər gözəllikdə oxumuşam, bir dəfə efirdə görüb deyib, dəvət edin. Bu naxışdır, o haradasa bir dəfə də olsa görünməlidir. Amma bir də var ki, mən evdə oturum, zaps eləyim, cibimdə saxlayım. Bizim sənət pişirib xalqa satmaq sənətidir. Pişirib özüm yemək sənəti deyil. Bu naxışdır. Görürsünüz, tamamilə doğru, naxışdır. Amma deyirsiniz, istedadlı insanlar var, amma onların uzuzu parlamır, səhniyə çıxmırlar və onlar da alınmır. Çünki insanlar var, çox istedadlı insanlar var. Baxıram, lap körpələr, gənclərin istedadlıları var. Amma bəzi istedadlı insanlar təvəzzükar deyirlər. Onlar biraz egoludurlar. Və düşünürlər ki... Eybi yox, onun sənəti gözəl olduğu üçün egona haradasa bəlkə biraz yaraşar. Amma elə hayasız ifaçılar var ki, 20 ildir bilirlər ki, özləri də başa düşürlər ki, xalq bunları sevmir. Efirdə də xalqın zəhləsini tökürlər, efirin də vaxtını aparırlar. Amma səhnədən getmirlər. Bu nəyə lazımdır bu?
lazım deyil. Bilsən, insan özünü qırağdan görməyi bacarmalıdır. Demir Omrat dediği şeylerde, mən yaşa balacayım, çok da fərqimiz yok, ama 15 bayramda məndən böyük olsa, 8 bayramda məndən böyük olsa, o 8 bayramı məndən artıq yaşayıb. O nə deyirsə, onun dediyində haqq var. Ona görə mənə gəl, bundan öncə danışdığımız sözləri hamı özünə cəlb etsin. Temur mənim, biləm, yoruram sizi. Yox, yox, yaxşı. Yorursunuz, yoruram, yoruram. Axşam da gecə yarıdır. Biz o qədər geniş, gözəl danışdıq ki, mən bilirəm ki, bu veriliş çox uğurlanacaq. Sizə uğurlar arzulayıram. Roza xanım, mən belə başa düşürəm, əzəldən elə başa düşmüşəm, indi də qəti qərara gəlmişəm ki, siz hədsiz dərəcədə musiqiyə, teatra, filmə, verilişlərə, televiziyaya çox böyük məhəbbətiniz var. Mən heç vaxt inanmıram ki, siz ömrünüzün sonuna qədər bu televiziyadan ayrılasınız, ümumiyyətlə bu sənətdən. Aparıcı da olmuş olsa belə, televiziya aparıcılığı, ya dövlət konsert aparıcılığı, ya şov, konsert aparıcısı da olmuş olsa, mahnı oxuyor, ya bu sənətdə qalacaqsınız. Çünki sizin bu sənətə çox böyük məhəbbətiniz var. Özellikle mən sizə deyim ki, mən hiss edirəm ki, həyatda nə qədər gözəl naz-ı nemətlərdə olmuş olsa, can sağlığını çıxmaq şərti ilə, Allah can sağlığı versin sizə, vacib can sağlığıdır. Hamımıza. Nə qədər naz-ı nemət də olsa, sizin üçün ən böyük bir nimet, en büyük bir mühabbet ben hissediyorum ki siz bu sənəti çok sevirsiniz. Buna göre de uğurlar arzuluyorum. Bu her adam el adam var ki dözmür, deyir ki mənim neyime lazım, gedin başka bir sənətə yeğlenim. Ama siz hakikaten mühabbetiniz var bu sənətə. Çok sağ olun Temur mənim. Siz herhalde ki kök altı dediğiniz şeyi ben eşittim, duydum ki nədir? Bu değer için teşekkür ederim. Sağ olun. Bu değer için teşekkür ederim. Doğrudan da benim için sizin sözləriniz dəyərlidir. Çünki ilk dəfə də əlimdən tutan siz olmuşsunuz. Sağ olun. Ona görə də dəyərlidir. Verilişimizi sizin ifanızla tamamlayacağım. Nə ifa eləyəcəyik? İndi istəyirəm musiqisi mərhum bəstəkarımız, unudulmaz bəstəkarımız, mənim tələbə yoldaşım, əməkdar incisənət xadimi Nailə xanım Mirməmmədlinin sözləri, güzel insan, güzel hanım, Sona hanım, Vəliyevanın Səni yola saldım. Ayrılıq da deyirik bu mahnıya. Səni yola saldım. Allah Nailə xanıma rəhmət eləsin. Doğrudan güzel əsərlər bizə qoydu getdi. Elə bundan öncə dediyiniz sizə gələr ki, o da milyonların naz nemətlərinin içində olmadı. Amma ondan sonra əsərləri qaldı. Bəli, o, sizin kimi güzel ifaçıların nitkindən yaşayacaqdır. Çox sağ olun. Təşəkkür edirəm. Kalbimi ovutabilmez, seni yola salınım tenhayam bugün. Bir bela doğmanın içinde Allah insan tek olarmış bela büsbütün. Bir kimse kalbimi ovutabilmez, seni yola salınım tenhayam bugün. Bir bela doğmanın içinde belə büsbütün. Bugün mən geceler qanada çağıram, bir başa uçaram elə sənə çağır. Bugün mən ayların günleri olsun, bir əsir yol gələr gülüm sənə can. Bugün mən geceler qanada çağıram, bir başa uçaram elə sənə çağır. Sənə çətin olsa bir cəd telimi, Simurg tükürə gülüm hazıram ondan.
saatin olsa bir centelimi Simurg tükeyle gülüp hazıram onda Bugünler geceler damada çağıram Bir başa uçaram ele sanacağım Bugünler ayları günleri olsun Bir esir yol gelir gülüm sanacağım Bugünler geceler damada çağıram Bir başa uçaram ele sanacağım Bugünler ayları günleri olsun Bir esir yol gelir gülüm sanacağım İnşaatçılar Prospekti 36'da yerleşen Roğuzlen Gül Mağazası'na teşekkür bildiririm. Ve her defa bizi sevindirirler. İki filialları var. Ona göre de kızlar güllerimizi orada sipariş etti. 8 Noyabr Prospekti ile Necef Kulu Refiyev Prospektinin kesişmesinde yerleşir benim güzel mekanım. Es Atelier. Sekine Hanım size teşekkür ederim. Sekine Aliyeva. Çünkü her gün Bir de istek grubunu bile plan çek bir fıranın başına. Çünkü her gün beni doğrudan güzel ediyorsunuz. Kızlara hamısı yazık ki Roz Hanım kim giyindirir sizi? Diyelim ve Sekine Hanım. Doğrudan da giydim peşman olmayacaksınız. Nömrelerini de atmadan geyit olundum. Saçım makyajım ise her zamanki kimi Baybek'ime məxsusdur. Baybek teşekkür ederim sana ki beni böyle güzel ediyorsunuz.